Azərbaycan Prezidenti İlham Əliyevin vətəndaşların rahat gediş-gəlişini təmin etmək istiqamətində tövsiyə və tapşırıqlarına əsasən Azər Avtoyol Açıq Səhmdar Cəmiyyəti tərəfindən ölkə boyu kompleks tədbirlər həyata keçirilir. Bu tədbirlər çərçivəsində Bakı-Şamaxı-Yevlax avtomobil yolunun 143-157-ci kilometrli hissəsinin, daha dəqiqi 14 kilometrlik Aqsu dolaylarının təmir işlərinə start verilib. Uzun müddətdir ki, təmir olunmadığından və intensiv hərəkət nəticəsində yolun asfalt-beton örtüyündə qabarmış və dağılmış hissələr yaranıb. Bunu aradan qaldırmaq üçün təmir işləri zamanı asfalt-beton örtüyünün üst qatı frezlənərək ərazidən daşınır. Bunun əvəzinə isə yeni asfalt-beton örtüyünün döşənməsi işləri həyata keçirilir. Ümumilikdə yolun 80 min kvadratmetrdən çox ərazisinin asfaltlanması nəzərdə tutulub. Bu işlərə paralel olaraq yol boyu çinlərin bərkidilməsi və küvetlərin təmizlənməsi işləri də aparılır. Təmir işləri Azər Avtoyol Açıq Səhmdar Cəmiyyətinin rəhbərliyinin nəzarəti altında tərtib olunmuş qrafika uyğun və yüksək keyfiyyətdə aparılır. İşlərin tez bir zamanda yekunlaşdırılması üçün əraziyə lazımi sayda qüvvə cəlb olunub. Təmir işləri səbəbilə Aqsu dolayları ilə avtonaqliyyat vasitələrinin hərəkəti qısa müddətli məhdudlaşdırılıb. Sürücülərdən məhdudlaşdırmanın tətbiqi müddəti ərzində alternativ olaraq Muğanlı İsmayıllı, Bakı Ələt Qazax Gürcüstan Respublikası ilə dövlət sərhəddi və bu yollara birləşən digər avtomobil yollarından istifadə etməkləri tövsiyə olunur.